Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Xətai rayonunun Nəsrəddin Tusi küçəsində yerləşən çox mərtəbəli binada yanğın baş verməsi barədə məlumat daxil olub. RTV xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərək yanğının 18-ci mərtəbəli yaşayış binasının 7-ci mərtəbəsində yerləşən 2 otaqlı mənzilin mətbəxində baş verdiyi və genişlənmə riskinin yüksək olduğu müəyyən edilib. Xüsusi təyinatlı texnikaların o cümlədən avtonərdivanın operativ tətbiqi ilə yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yanğın genişlənərək mənzilin digər otaqlarına keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın zamanı mənzildə təhlükəli vəziyyətdə qalmış 2010-cu il təvəllüdlü şəxs avtonərdivan vasitəsilə xilas olunub.